67. yıldaydı Dağlık Karabağ merkezi Ostepa'da kilitlediler. Orada bir kanlı hadise oldu. Üç nefer Azerbaycanlını o maşının içerisinde şehrin ortasında üstüne benzin döktüler, yandırdılar. Ben onda KGB'nin sadri kimi oraya gitmiştim. 15 gün ben orada kalmışım, o vaziyeti görmüşüm. Ermənilər təşkilat halında fəaliyyət göstərən bir toplumdur. Və bu təşkilat da uzun illərdir ki, Qafqazda marağı olan bütün dünya güclərinin, onların xüsusi xidmət orqanlarının əllərində bir alətdir. Çar Rusiyasından sonra Sovet Azərbaycanı qurulana qədər də ermənilərin Qarabağda məskunlaşdırılması, gələcəkdə böyük dövlətlərə alət kimi istifadə edilməsi ön planda olan məsələlərdən biridir. Dırnaqarası böyük Ermənistan yaratmaq məsələsində xarici dövlətlərin xüsusi xidmət orqanlarının bilavasitə iştirakı vardı. Silahla təminat, təşkilatların yaradılması, ən əsası ideyanın daim işlək saxlanılmasına dəstək formasında. Sovet hakimiyyəti qurulduqdan sonra isə ermənilər öz məkilli siyasətlərini həyata keçirmək üçün lazımı bütün tədbirlərə hazır olduqlarına təsdiq etməyə çalışdılar. Sovet İmperiyasının Zaqafqaziya Ölkə Komitəsi qurumunun təkidli tələblərindən sonra 1923-cü il iyulun 7-sində Dağlıq Qarabağ Muxtar Vilayətinin yaradılması haqqında zikret verilir. Həmin zikretlə Xankəndi vilayətin mərkəzi elan olunur. Heç bir əsas olmadan Qarabağ dağlıq və aran hissələrə bölünür. Muxtariyyətin verilməsindən sonra ermənilər bu ərazini tamamilə zəbt etmək planlarını genişləndirməyə başlayırlar. Gizli fəaliyyət altında bunlar hazırlaşıb, məqamlarını həmişə gözləmişdilər. 48-ci ildən sonra başladı, 50-ci illərdə daha gizli formada və 60-cı illərdən açı formalara keçməyə başladılar. Ən önəmli məsələ 50-ci illərin ortalarından başladı. Stalinin ölümü, mərkəzdə siyasi boşluğun yaranması, Xruşovun hakimiyyəti gəldiyi bir dövrdə SSR-də yüksək vəzifə tutan Mikoyan, SSR-i Nazirlər Sovetinin sədri olmuş Koçinyan birbaşa onunla şəxsi dialoqa girərək, Kremlindən heç vaxt icazə almadan, mütəmadi olaraq Xankəndinə gizli şəkildə gəlir. Burada erməni cəmaatı arasında milli münaqişələrin ocaqlanması üçün və alovlanması üçün müəyyən terminlərin və qığılcımların verilməsini ön plana çəkirlər. Erməni millətçiləri SSR rəhbərliyi tərəfindən onların işinə heç bir müdaxilənin olmamasından ruhlanaraq 1950-ci illərin sonlarından azərbaycanlılara qarşı yeni təxribat dalğasına başlayıblar. Heydər Əliyev bu erməni-Azərbaycan problematikasını o qədər dərindən bilirdi. Səlahiyyətlərin artmasından sonra Respublika rəhbərliyi operativ şərait haqqında mütəmadi məlumatlandırılır. Hadisələrin yerli deyil, birbaşa Ermənistandan idarə olunduğu bildirilir. 27 yanvar 1966-cı il məxfi.
Daxil olmuş məlumatlara əsasən, İrəvan şəhərində Erməni Gənclər İttifaqı adlı təşkilatın mövcudluğu təsdiqlənib. Özlərinə məxsus proqram və nizamnamələri var. 1965-ci il noyabrın əvvəli təşkilatın İrəvan Universitetindən olan iki üzvü vilayətə gəlir və Mərkəzi Kitabxananın metodisti Saakyanla görüşür. Ona 4 nüsxə proqram və nizamnamə, Qarabağ ermənilərinə müraciəti özündə ehtiva edən 200 nüsxə verərək, bütün təhlükəsizlik tədbirlərinin görülməsi şərti ilə eyni təşkilatın vilayətdə də yaradılması təklif edirlər. Tərəfimizdən bu kimi təşkilatların müəyyənləşdirilməsi və yaradılmasının qarşısının alınması üçün bütün lazımi tədbirlər görülür. Azərbaycan SSR DTK-sının sədr müavini Heydər Əliyev. Əllinci ilin axırı, 60-cı il əvvəllərində Ermənistana böyük bir axın gəldi. Əlxsus gələndən haradan? Suriyadan, limandan, Fransadan Ermənistana gəlmişdilər. Onlar da yaxşı bilirdilər ki, Stefan Akeyev belə gizli minadır, gizli bombadır. Qeyd. 18 sentyabr 1923-cü il Xankəndinin adı dəyişdirilir. Azərbaycanlılara qarşı soyqırımı təşkilatçılarından olan Stepan Şaumyana nəzərən Stepanakert adlandırılmağa başlanılır. Təsəvvür eləyin, İrandan 24 mindən yuxarı erməni SSR-yə, Suriyadan 4800 nəfər, Yunanistandan 500 nəfər, Liviyadan 420 nəfər, Argentinadan yüzlərlə erməni köçürdülər. Təbii ki, bunlar da Ermənistan əhalisində qalmayacaqdı. Onlar üçün gələcəkdə münaqişə ocağı olan Dağlıq Qarabağ, xüsusən Xankəndini özünküləşdirərək ora köçürülməsi ön plana çıxmışdı. Onlar Ermənistanda heç bir şəxsat törətmədilər. Nəyinlərinə lazım idi Yerevanda? Onlara lazım idi Qarabağda yaşayan erməniləri qaldırsınlar. Xankəndidə aparılan operativ iş barədə arayışdan 1965-ci ildə vilayətdə yer alan hadisə və faktlar ilk növbədə onu sübut edir ki, Ermənistan SSR tərəfindən müəyyən millətçi elementlər burada inteligensiya və gənclər arasında vərəqələr və provokativ şayələr yaymaqla milli münaqişəni alovlandırmaq istəyirlər. Ermənilər SSR rəhbərliyi yanında müxtəlif təbliğat işləri aparmaqla yanaşı bir çox xarici ölkələrin xüsusi xidmət orqanları ilə də gizli əməkdaşlıq edir, maliyyə və digər yardımlar alırlar. Xarici xüsusi xidmət orqanları üçün SSR ərazisində əsas maraq Sovet dövlətini zəiflətmək üçün təxribatlar yaratmaq idi. Ən yaxşı alət kimi isə ermənilər istifadə olunurdu. Xarici xüsusi xidmət orqanları SSR-in dağılmasını məhz buradan görürdülər onlar və onlar bu məqamı elə belə buraxa bilməzdilər və ermənilərin içindəki o qısa sisini daim alovlandırmaq, qıcıqlandırmaq, üzdə olan o şairləri, dırnaq arası, ziyalılarını da bu işə qatmaq və onların əllərlə o gənc cinayətə meyilli təbqəyə təsir imkanlarını həmişə əllərində saxlamaq istəyir. ...1960-cı illərdə Qarabağdakı hadisələrlə bağlı Dövlət Təhlükəsizliyi Xidmətinin arxiv idarəsində məxfi qrifi altında saxlanılan onlarla ciddi əməliyyat işinin təhlili onu sübut edir ki, təkcə 1965-67-ci illərdə 3 fərqli gənclər təşkilatı tərəfindən 1100-ə yaxın anonim vərəqələr paylanılır. Vərəqələrdə Qarabağın Azərbaycandan ayrılaraq Ermənistana birləşdirilməsi, eyni zamanda milli zəmində nifrət hisslərinin artırılmasına çağırışlar vardı. Çox maraqlıdır ki, keçmiş muxtar vilayətin DTK-sı tərəfindən bu prosesin iştirakçıları olanlara qarşı heç bir tədbirlər görülmür. Bəzi hallarda onların əməlləri ört-basdır edilir. Çox nadir hallarda onlardan kimlərsə şöbəyə dəvət edilərək profilaktik söhbətlər edilirdi. Ermənilər bir təşkilat olaraq Xankəndi prosesinə xüsusən hazırlaşmışdılar. Ermənilər
özləri ölüm hadisəsi törədirlər. Bir imkanlı erməni uşağın öldürməsində sürücü, məktəb direktoru və briqadir, bunlar üçü də yaxın qohumluqdurlar və planlı şəkildə uşaq hansı məktəbdə oxumuşdu, məktəbin direktoru və hansı briqadirin əkin sahəsinə atılmışdı, həmin briqadir və onların sürücü qohumu cinayətə cəlb olunmuşdu. Cinayətə heç onların heç bir daxili də yoxdur. Ərşad Məmmədov, Aləmşad Məmmədov və Zöhrəb Məmmədovun məhkəmə prosesi 1967-ci ilin 28 mart-9 aprel tarixlərində aparılır. 3 iyul 1967-ci ildə yekun hökmün oxunması üçün hər 3 nəfər Xankəndinin mərkəzinə gətirilir. Hökm oxunduqdan sonra öldürülmüş uşağın qohumları kütləyə qisasla bağlı çağırışlar edir. Kütlə təqsirləndirilən 2 nəfərlə bərabər bəraət almış Zöhrəb Məmmədovu da konvoyun əlindən alır. Onları vəhşicəsini öldürür. Daha sonra yandırırlar. Üç iyul 1967-ci il Xankəndinin Əzizbəyov parkında törədilmiş bu cinayət hadisəsi sadəcə kütlə psixologiyasının nəzarətdən çıxma məsələsi deyil idi. Bu, 1950-ci illərin sonlarından başlayaraq milli zəmində azərbaycanlılara qarşı yeni nifrət dalğasının kulminasiyası idi. Onlar yenə də dırnaqarası böyük Ermənistan xulyasını reallaşdırmaq üçün hərəkəti keçmişdilər. Azərbaycan SSR Dövlət Təhlükəsizlik Komitəsinin sədri Heydər Əliyev işin istintaqını şəxsi nəzarətinə götürür və Xankəndiyə gələrək 15 gün burada qalır. Onun bu məsələdə daha dərin məktəbləri olması barədə şübhələri təsdiqlənməkdə idi. Dəstək yaranmışdı, əməliyyat dəstəsi. Əməliyyat ki, nəydən ibarət idi? Radikal separatçıları ifşa eləmək, onların müəyyənləşdirmək, yaşadığı yerlərin, ad, familiyələrin öyrənmək, dəqiqliklə, gələcəkdə də istintaqa cəlb eləmək məqsədi idi. Məxfi, 2 ekzemplarda. General-mayor Volkova. İstintaq işləri çox mürəkkəb şəraitdə aparılıb. Hadisənin şahidləri olmuş şəxslərin mütləq əksəriyyəti nəinki cinayət törədənlərin əleyhinə ifadə verməkdən boyun qaçırır. Hətta ixtişaşlar vaxtı orada olduqlarını danırlar. Yola düşməmişdən əvvəl Ulandər Heydərliş bizi öz kabinetində qabıl elədi. Geniş təlumat verdi. Mən oranı yaxşı bilirəm, onların psixologiyasını. Sizə deyəcəklər, narahat olmayın, şərait yaratmışıq. Ona əhəmiyyət vermiş. İşinizi görür, adam da gecələyirsiniz. Dinləmələr zamanı milis işçiləri də özlərini qeyri-səmimi aparırdılar. İstintaqın işinə aktiv kömək etməyə əvəzinə, onlardan bir çoxu cinayətkarların əməllərini gizlətməyə çalışıb, sanki onları ilk dəfədir gördükləri kimi davranırdılar. Stepanakert qaynayırdı. Erməni xislətidir də. Bizə də belə bir tərs baxırdılar. Amma biz öz işimizi görürdük. Vaxtaşırı da Heydər Əliyevə bağlı rabitə ilə mərzə edirdik hər gün. Özü tapışırmışdı ki, hər gün işin gedişatından mənə xəbər verirsiniz. Mənim diqqət mərkəzimdə olacaq. Elə də oldu. İxtişaşların baş verməsinə səbəb yerli orqanlar tərəfindən hökmün oxunduğu zaman lazımi tədbirlərin görülməməsidir. Milli snaryadı gərginlik başlayan an xidməti yerini tərk edib, narazı kütlənin sərbəst hərəkət etməsinə şərait yaradıb. Xankəndidəki cinayət hadisəsi ilə əlaqədar Azərbaycan SSR DTK-sının 14 iyul 1967-ci il qərarının 5-ci bəndinə nəzər yetirək.
Yaranmış operativ şərait, işin həcminin artması nəzərə alınaraq, Muxtar vilayətdə Azərbaycan SSR DTK-sı tərkibində olmaq şərti ilə şöbə yaradılması haqqında vəsatət qaldırılır. Sədir Heydər Əliyev. Qarabağın rəisi həmişə milliyyətçi ermənilər olub, Moskviya müraciət edib və təkidlə tələb edib ki, bu dəyişdirilsin. Xaçaturovu işdən götürdülər. Heydər Əliyevin təqidi ilə. Moskva və ermənilər heç vaxt bunun Azərbaycanlı olmağını istəməzdilər. Ona görə də Heydər Əliyev və yenə də öz uzaq görən siyasətini və addımını atıb. Ora Bystrov adında bizim Rus millətdə, amma Azərbaycanda yaşayan mərkəzdən yox. Ondan sonra SSR dağılana qədər Heydər Əliyevin qoyduğu o təməli heç kəs sarsıda bilmədi. SSR dağılana qədər Dağlıq Qarabağ Dövlət Təhlükəsizlik Şöbəsi bir də erməni rəhbəri görmədi. Azərbaycan SSR Ali Məhkəməsi tərəfindən Movsesyan Benik, Oganov Conrik, Arakelyan Yermak, Danielyan Albert və Asrıbabayan Artyuşaya ali cəza tədbiri, güllələnmə hökmü verilib. Harustumyan Ambartsum 15 il, Ohanyan Sergey 12 il azadlıqdan məhrum edilib. İxçaşın digər iştirakçıları müxtəlif müddətə azadlıqdan məhrum ediliblər. Ermənilərin Qarabağda apardığı geniş təxribat pozuculuq fəaliyyətinə rəğmən, orada yaşayan azərbaycanlılar tərəfindən törədilən və ya hazırlanan bir millətçi hərəkət belə qeydə alınmayıb. Bu barədə Azərbaycan SSR DTK-sının 1968-ci ilin yekunlarına əsr olunan hesabatında bildirilir. Sənədlərin təhlili göstərir ki, Xankəndindəki cinayət hadisəsindən sonra azərbaycanlılara qarşı açıq formada aqressiya nisbətən səngiyir. Lakin bu, daha konspirativ, daha gizli təşkilatlanma səviyyəsinə keçir. Qarabağdakı azərbaycanlılara, müxtəlif partiya fəallarına qarşı hücumlar, hətta terror aktları belə separatçı ideyanın təmsilçilərinin planlarına daxil idi. 5 cildli Baqdasaryan işinə daxil olan şahid ifadələrinin audio yazılarında dediklərimiz öz əksini tapır. Necə olur? 10-cu sinifdə oxuyan bir şagird Vətənpərvərlər İttifaqı yaradır. Azərbaycana, azərbaycanlılara qarşı terror, təxribat törətmək kimi böyük bir planları olub. Sovet dövlətinin vaxtında bu ağla gəlməz bir hadisə. Baqdasaryanın ətrafına cəlb etdiyi şəxslər 8, 9, 10-cu sinifdə oxuyan və cinayətə meyilli olan şəxslərdir. Baqdasaryan Edik Samsonoviç 1950-ci ildə Qafan şəhərində anadan olub. 1968-ci ildə Qafanda Vətənpərvərlər İttifaqı adlı Daşnaq təşkilatı yaradır. Sonra təşkilatın Qarabağ nümayəndəliyini formalaşdırır. Üç istiqamətdə fəaliyyət göstəribdir bu təşkilat. Ermənistanda və Qarabağda olan Azərbaycanlılara məxsus obyektləri aşkar edib onları yandırmaq, talamaq, harada tutursan tut Azərbaycanlıları döymək, işgəncə vermək, müxtəlif yönümlü o vərəqələri çap etmək və onları bütün erməni əhalisi arasında kütləvi şəkildə yaymaqdan ibarət olur. Julietta Barsegyan, 26 fevral 1974-cü il, ifadənin fonoqraması. Edik bizimlə söhbətlərində danışırdı ki, Ermənistanda Vətənpərvərlər İttifaqı mövcuddur. Eyni birliyin burada da yaradılması üçün göndərilib. Sonralar mütəmadi olaraq məndən pul almağa başladı. Bu pulların hansı məqsədlə yığıldığını soruşduqda izah etdi ki, vərəqləri paylayan zaman yaxalanmış qrup üzvlərinin azadlığa buraxılması üçün toplanır.
Və 72-ci ildə bu gəlir Xankəndinə, öz həyat yoldaşını da özünün yanına köməkçi götürür. Göblar yazıçıdırlar, əsasında həyat yoldaşı dediyimiz şəx Gözəl Bağdasaryan və erməni xalqı haqqında kitab yazılır. Və ermənilərin incə bir yerinə toxunurlar, soruğu keçirirlər. Qarabağdakı erməni xalqının yaşayışı necədir? Siz Qarabağda erməni xalqının gələcəyini necə görürsünüz? Ermənistanı birləşdirməyini alqışlayırsınız? Bir üzrə hansı fəaliyyət göstərərsiniz? Bunların bu cavablarından asılı olaraq özlərinə uyğun şəxsləri aşkar edirlər və gizli şəkildə təşkilatlarını cəlb edirlər. Xankəndi şəhəri Kuybuşov küçəsi 32A. 29 yanvar 1974-cü il tarixində Vətənpərvərlər İttifaqı qrupunun üzvləri məhz bu ünvanda bir araya gəlir və növbəti planlarını müzakirə edirlər. Qərara alınır ki, Azərbaycan televiziyasının Qarabağ ərazisində yayımının dayandırılması üçün Şuşa telestansiyası partladılmalıdır. Bunun üçün qrup üzvlərinin ikisinə partlayıcı maddə tapmaq tapşırığı da verilir. Çox maraqlıdır ki, 6 il əvvəl də eyni məqsədlə Qafanda terror aktı törədilməli idi. On 4 fevral 1974-cü ildə Arzik bizə dedi ki, Edik'in sözlərindən bazar günü onun evdə olmadığını anlayıb. Edik bir neçə nəfərlə Şuşa telestansiyasını partlatmağa gedib. Edik sxem çəkdi və dedi ki, yoldaşlardan biri içəriyə daxil olub işi bitirəcək. Qrupun digər üzvləri telefon xətlərini kəsməlidirlər ki, məlumat ötürülməsin. O teleqülləni ona görə partlatmaq istəyir ki, Azərbaycanlılar deyil, ermənilər yayımda olsunlar. Arzik məndən bıçaq xahiş etdi və dedi, türklərin sonu çatmalıdır. Partlayışdan sonra gecə saatlarında Qafana yola düşəcəkdik ki, heç kim bizdən şübhələnməsin. O dedi ki, partlayacaq, daha sonra güllə erməni gülləsi ilə əvəz olunacaq və artıq Ermənistan telestansiyasının verişləri yayımlanacaq və türklər Qarabağdan gedəcək. Heydər Əliyev də artıq DTK rəhbərliyini iç Qarabağda dəyişdirmişdi və onlar çox qısa müddət ərzində təşkilatın izinə düşür, fəaliyyətini aşkar edir və Şuşa teleötürücü qüllərin partlatma ərazisində bunların hamısını həbs edirlər və Edik Bağdasaryan da öz cəzasını alır. Amanit, bir qutu. Saraya daxil olarkən sol hissədə. Partlayış üçün kapsullar, iki qutuda. Müvafiq olaraq 89 və 72, ümumi 161 ədəd. Big Ford fitilləri 2 rulon, xəncər 28 cm, servantın orta yeşiyində tapılıb, bıçaq 27 cm, lisiçka tipli bıçaq, qəhvə rəngdə 27 cm, qeyd olunanlar müsadirə edilib. Mərkəzi komitəyə gedəndən sonra da həmişə buranı öz nəzarəti altında saxlayıbdı. Erməni-Azərbaycanlı problematikasını olduqca dərindən, onların xarici xüsusi xidmət orqanları tərəfindən necə təşkilatlanması barədə məruzələrini biz görürük. KKB təcrübəsi sübut edirdi ki, problem təkcə Ermənistan tərəfindən deyil, xarici kəşfiyyat orqanlarından da qaynaqlanır. 1985-ci ildə Daşnaküstün partiyasının Yunanistanın paytaxtı Afinada 23-cü beynəlxalq qurultayda iki məsələni ön plana çıxartdılar. Ermənistan ərazisini genişləndirmək və Ermənistan ərazisində yaşayan azərbaycanlıları, türkləri sonuncu dəfə oradan deportasiya eləmək. Hələ bizi müqəssir eləmək istəyirdilər ki, qonşumuzla niyə barışmırsınız? Güya biz. Biz dolanmırıq qonşumuzu, ya qonşu bizlə dolanmırıq. Mərkəz heç bir əhəmiyyət vermir. Bilirsiniz, hələ o vaxtı da ermənilərin Moskvada mövqeyləri çox möhkəm idi. Nə qədər Heydər Əliyev politbüroda idi, səslərini çıxartmırdı.
bütün bu kuvvetler vaxt aşırı eseri devletinin mevcut olduğu bir halda Dağlıq Qarabağ'ın Azerbaycan'dan ayrılıp Ermenistan'a verilmesi meselesini kaldırıblar. Ben o vaxt bunların karşısını aldım. İradəmle ve Azerbaycan halkının milli menafilerini canımla, kanımla müdafiye ederek karşısını aldım. Heydər Əliyevin, Ulu Öndərimizin uzaq görən addımları, tək başına o mübarizəsi olmasa 67-ci ildə Qarabağ Zəngəzurun taleyini yaşayacaqdı. 5 iyul 1921-ci ildə Qafqaz Bürosunun Mərkəzi Komitəsi tərəfindən Arjankidze və Nazaretyanın təklifi əsasında bir mənalı surətdə qərar qəbul edilir. Qarabağ Azərbaycanın tərkibində saxlanılsın, ona muxtariyyət verilsin. Mən Moskvada bütün işlerden kenarlaşdığından 25 gün sonra bu proses sürətlə başladı. 1988-ci il məxfi bir nüsxədə. Qarabağ vilayətində operativ şərait haqda arayışda. Son illər muxtar vilayətdə qeydə alınan miqrasiya prosesləri səbəbindən milli tərkib dəyişdirilib. Operativ nəzarət altında 4 keçmiş alman agenti var. 75 nəfər xariclə mütəmadi məktublaşır. Xaricə səfər edənlərin sayı artıb. Bu da xarici xüsusi xidmət orqanlarının əməkdaşları ilə mümkün əlaqəyə, onların düşmən fəaliyyətinin genişləndirilməsinə imkan yaradır. Milli zəmində məqsəd yönlü nifaq artırılır. Və bundan bir ay sonra Dağlıq Qarabağda olan ermənilər hamısı qalxdılar ayağa və qərar qəbul etdilər ki, Dağlıq Qarabağ Ermənistana birləşdirsin. 7 iyul 2021-ci il Prezident İlham Əliyevin İqtisadi rayonlarının yeni bölgüsü haqqında fərmanının 1.6-cı bəndinə əsasən Xankəndi şəhəri, Ağcabədi, Ağdam, Bərdə, Füzuli, Xocalı, Xocavənd, Şuşa və Tərtər rayonları Qarabağ İqtisadi rayonu, 1.13-cü bəndinə əsasən Cəbrayıl, Kəlbəcər, Qubadlı, Laçın və Zəngilan rayonları Şərqi Zəngəzur İqtisadi rayonuna daxil edilib. Sizin kitabınız bağlandı. Miyatsum kitabı bağlandı, separatizmin kitabı bağlandı, müstəqillik hülyası statusun dalınca getdi. Statusu isə biz hələ 2-ci Qarabağ müharibəsi zamanı göndərmişik lazım olan yerə. Bütün planlarımız ardıcıllıqla tədricən həyata keçdi və biz öz planlarımızın son addımlığındayıq. O addım da atılacaq. Qarabağın Ermənistana birləşdirilməsi üçün xarici qüvvələr, havadarları tərəfindən uzun 10 illiklər bir çox layihələr həyata keçirilməyə cəhdlər edildi. Lakin tarix hər dəfəsində sübut etdi ki, ədalət bizim tərəfimizdədir və əməliyyat tədbirlərin keçirilməsi üçün ən münasib vaxtı da özümüz bilirik.